Mərkəzi Seçki Komissiyasının mayın 2-sində keçiriləcək iclasında Ramin Məmmədovun deputat mandatından məhrum edilməsi məsələsinə baxılacaq. Konstitusiyanın 89-cu maddəsinin 4-cü hissəsinə əsasən Milli Məclisin deputatı dövlət orqanlarında vəzifə tutduqda, din xadimi olduqda, sahibkarlıq, kommersiya və başqa ödənişli fəaliyyətlə məşğul olduqda, elmi, pedaqoji və yaradıcılıq fəaliyyəti istisna olmaqla mandatından məhrum edilir. Qeyd edək ki, Prezident İlham Əliyevin aprelin 8-də imzaladığı sərəncamla Məmmədov dini qurumlarla iş üzrə dövlət komitəsinin sədri təyin olunub. Xatırladaq ki, o 2020-ci ildə 64 saylı Sabirabad 2-ci seçki dairəsindən Milli Məclisə deputat seçilib. Hazırda Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin, Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin, Bolqarıstan, Çin, Fransa, İsrail, İtaliya, Serbiya, Koreya parlamentləri ilə əlaqələr üzrə işçi qruplarının üzvüdür.